Dünya xəritəsində Cənubi Qafqaz kiçik bir yerə sahib olsa da, geosiyasi əhəmiyyəti böyükdür. Xüsusilə də Rusiya-Ukrayna müharibəsi fonunda Avropada yaranan enerji sıxıntısından sonra. Elə ona görə də hazırda Amerika Birləşmiş Ştatları, Avropa və Rusiya bölgədə güc savaşı aparır. Episentr isə Gürcüstandır. Avropa ve Asiyanın kesişmesinde yerleşen Gürcüstan, regionun önemli transit kovşaklarındandır. Ülkenin Qara Dəniz ile Xəzər Dənizi arasında mövqelenmesi ve Qafqaz dağlarına yakınlığı onu şərq ile qərb arasında təbii keçide çevirir. Gürcüstan, quru, hava, dəniz yolu ile hayata geçirilen bütün daşımalarda esas seçimlerdendir. Son zamanlarsa Rusiyanın ərazisindən keçen ve Çin ile Avropanı birleştiren en elverişli marşrut hesab edilen Şimal Dəhlizi de bugün önemini Orta Dəhlizə verib. Orta Dəhlizin funksionallığının artmasında Azərbaycan ve Gürcüstan mühüm rol oynuyor. Uzun müddətdir qonşu ülkelerde yaradılmış siyasi sabitlik, təhlükəsizliyə verilen zəmanətlər, optimal qiymətlər, keçid prosedurlarının sadeleştirilmesi, en başlıcası mesafenin qısalığı ve diğer amillər orta dəhlizdən yararlanmak isteyen beynəlxalq yükdaşıma şirketlerinin sayının xeyli artmasına səbəb olub. Eyni zamanda Gürcüstanın Poti limanı regionun en büyük dəniz limanıdır. Maye, quru yük ve Gürcüstanın konteyner daşımaları 80% ilə həyata keçirir. Azərbaycanda daxil olmaqla Cənubi Qafqaz ölkələri, Mərkəzi Asiya ölkələrinin dənizə çıxışı, belə deyək, qlobal bazarlara çıxışı bilavasitə Gürcüstanda mümkündür. Bu da Gürcüstanın təbii ki lojistik əhəmiyyətini artırır. Biz görürük ki, bu Gürcüstan lojistik əhəmiyyəti təkcə bu Çin ilə Avropa arasında konteyner ticarətində yox, eyni zamanda enerji. Biz indi görürük Mərkəzi Asiya elektrikinin, yaşıl enerjidən əldə olunacaq elektrikinin Avropa bazarlarına daşınmasında Gürcüstan transit rolu müzakirə olunur. Hətta yaşıl hidrogen eksportlarının da Gürcüstan üzərində daşınması müzakirə olunur. Bu da onu göstərir ki, Gürcüstan təkcə Çin ilə Avropa arasında transport dəhlizinin mərkəzi bir həlqəsi kimi yox, eyni zamanda ümumi regional iqtisadi dəhlizin mərkəzi bir həlqəsi kimi ortaya çıxır və bu da təbii ki onu böyük güclər arasında qızışan geosiyasi gərginliklərin mərkəzinə qoyur. Digər bir məsələ isə Gürcüstanda hazırda yaşanan siyasi böhran Avropa və Amerika Birləşmiş Ştatlarının rəsmi Tbilisiyə müstəqil siyasət yürütməyə imkan verməməsidir. Ölkədə bir müddət əvvəl Birləşmiş Ştatlar və Qərbin Gürcüstandakı agentura şəbəkəsinin fəaliyyətini ciddi şəkildə məhdudlaşdıran qanun qəbul edilib. Rəsmi Tbilisi qanunun xaricdəki tərəfdarlarının sərt təzyiqləri, sanksiya təhdidləri qarşısında belə geri çəkilməyib və ona görə də Qərb siyasi dairələri seçki ərəfəsində Gürcüstanda ixtişaşlar yarada bilər. Hətta bəzi ekspertlər Gürcüstanın növbəti maydan hərəkatına səhnə olacağı ehtimalını da istisna etmir. Qarşıdan gələn dövr üçün Cənubi Qafqazın necə görünəcəyi əslində iki mühüm prosesdən və onların nəticələri nasıl olacaq? Bunlardan biri Azərbaycan və Ermənistan arasındakı sülh prosesi və onun mümkün nəticələridir. Digəri isə məhz Gürcüstanda baş verən daxili proseslər və bu daxili proseslərin nəticəsində hakimiyyətdə kimin olacağıdır. Hal-hazırda nisbətən sabitliyin olmasına baxmayaraq, indiki vəziyyəti fırtına qabağı səhsizlik kimi də xarakterizə etmək olar. Lakin seçkidən sonra gürcü cəmiyyətinin bölündüyünü, bütləşmənin olduğunu nəzərə alsaq, müəyyən xalq etirazlarının, hansısa çaxnaşmaların baş verəcəyini də istisna etmək olmaz. Proseslərin bir hissəsində də Rusiya dayanır. Kremlin son zamanlar yürütdüyü siyasətlə Gürcüstanla münasibətlərdə yumşalma olmasını istədiyi hiss olunur. Ən azından Rusiyanın siyasi dairələrində Gürcüstanla bağlı səsləndirilən mülayim fikirlərə əsasən belə demək mümkündür. Hətta Rusiya Gürcüstandakı iki separatçı regionu Abxaziya və Cənubi Osetiyanı qurban verməyə hazır görünür. Gürcüstan hakimiyyəti də bu yumşalmadan məmnundur. Münasibətlərin hara qədər istiləşəcəyini isə parlament seçkilərindən sonra görəcəyik.